Səylu rayonunun Kürtbaşı kəndində Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən vətən övladlarının xatirəsinə inşa edilən abidə kompleksinin açılışı olub. Abidənin inşası Kürtbaşı kəndində eləcə də xarici ölkələrdə yaşayan kənd sakinləri həyata keçiriblər. Açılış mərasimində rayon icra hakimiyyətinin, səfərbərlik və hərbi xidmətə çağıdış üzrə dövlət xidmətinin nümayəndələri, şəhid ailələri, qazilər, hərbiçilər və müharibə iştirakçıları iştirak ediblər. Mərasimdə çıxış edən Nə 44 günlük Vətən müharibəsində şanlı qələbə qazanan Azərbaycan ordusunun şəhidlərinin qanının yerdə qoymadığını, prezident Müzaffər Alibaş komandan İlham Əliyevin rəhbərliyi ilə torpaqlarımızın işğaldan azad edildiyini və qazanılan böyük qələbənin tarixə əhəmiyyətini xüsusi vurğulayıblar. Tədbirdə məktəblilərin ifasında Vətənə, ordumuza, şəhidlərimizə həsr olunan şeirlər səsləndirilib. Vətən müharibəsində arxa cəfədə göstərdikləri xidmətlərinə, həmçinin gənclərin hərbi və vətənpərvərlik tərbiyəsində fəal iştirakına görə bir qrup könüllüyə və kənd fəallarına fəxri fərmanlar təqdim edildi. olmuşlar. Və mən istəyirəm şəhərlərinə, kərlərinə onun ətrafında sıx birləşməyinə, həmrəyliyinə görə vətən müharibəsi başladığı gündən biz ön sıralarda iştirak edə bilmədiyimiz üçün çalışdıq ki, 1-ci Qarabağ müharibəsində, 2-ci Qarabağ müharibəsində şəhid olmuş şəhidlərimizin xatirəsinə bir abidə ucaldaq. Babadan zaldasından bir qrup yaratdıq. Bu qrupun adını Könüllülər qrupu qoyduq və Könüllülər qrupu demək olar ki, bütün dünyada yaşayan çəkmaşırlardan ibarətdir. Bu qrup demək olar ki, kəndimizdə nə qədər kasıb yaşayan insanlar, onların hamısına köməkliklər olundu və ən önəmli məsələ əskərlərimizin qarşılanması, əskərlərimizin hərbirdən gələrkən qarşılanması, onların ailələrinə yardımların olunması Əbə qarşımıza qoyduğumuz ən önəmli missiya isə biz şəhidlərimizin xatirəsini əbədl əbədləşdirmək istedik. Bu bizim üçün çox böyük bir fəxr hissidir. Vətən uğrunda canını fəda etmiş şəhidlər üçün bu abidənin açılması əlbəttə ki, bizi çox qürurlandırır. Vətən şəhid övladının həsrət dolu baxşıdır, mən belə deyərdim. Bunu hər kəs bilə bilər bu bizi necə qürurlandırır, onu əlbəttə ki, şəhid ailələri daha yaxşı bilir. Bizim canımızın, qanımızın bir parçası olan şəxsin burada adının olması, onun adına belə bir xatirənin əbədləşdirilməsi bizi çox fəxr hissi ilə qürurlandırır. Düzdür, bizim üçün ağırdı, həm də acıdır, yəni şəhidlər haqqında danışmaq, çünki onlar öz həyatlarını dəyişiblər, amma bu bizim üçün fəxrdir biz şəhidlərimizlə qürurla, qürurlanırıq ki torpaqlarımız azad edildi